misiniz? Burada sonrası da hoş gelmişsiniz. Yusuf Məllim, kısaca olarak deyim ki, Muay Thai üzrə məşqçidir. Eyni zamanda Zabit Səmədov Döyüş Klubunun da əməkdaşıdır, belə deyək. Yusuf Məllim, siz özünüz haqqında da məlumat verin və Qudrət Məmmədi siz daha yaxşı təqdim edirsiniz. Ona görə siz deyin ki, hansı nailiyyətlərdir, qoyub biraz da tanış olsun. Diyabı bilirlər, amma qoy sizdən deyişsinlər. Əvvəla təşəkkür edirəm ki, mənə dəvət eləmişsiniz. Bu layihəm ilkiyəm. Çox şadım burada olmağıma. Mən Pirov Yusif, 1983-cü ildə anadan olmuşam Bakı şəhərində. İlk döyüş növüm karatədən olub, karatədən başlamışam. Və sonra kickboxinga, 14-15 yaşında kickboxinga vuruşmuşam. Kung Fu Sanda üzrə Respublika çempionu olmuşam. Və 2001-ci ildə İranda keçirilən dünya çempionatında Kung Fu üzrə Choli Foot versiyası üzrə dünya çempionu olmuşam. Və istəmişəm ki, daha necə deyərlər, udar zərbə bazası çox olan bir növ öyrənim və çalışım döyüşməyə, MMA üzrə və məsəl üçün Gojiro Karate üzrə, Kyokushin Karate, bütün bu növlərdə vuruşmuşam. Yəni, bunların əsas sütunu da olub Muay Thai-nin üzərində qoyulub. Çünki Muay Thai özündə çox zərbə bazası təşkil edir. Klinçdir, yıxmaqdır, dirsək zərbəsidir, diz zərbəsidir. Və 2005-ci ildə Taylandın institutu var, institut, Muay Thai institutu. Oradan müəllim gətirilmişdi Bakıya. Və bir dünya çempionu sırf onun başçılığı altında, yəni Muay Thai-nin ən birinci müəllimi olub, qrupu olub adı. Və Muay Thai altında başlayıb və həmin gündən elə bil ki, Muay Thai-yə sevgi daha da çox olub. Düzdür, artıq gec olub yarışlarında, daha da profesional yarışlarda iştirak edə bilməmişəm. Çünki o yaşımda artıq travmalarım çox idi, zədələrim çox idi. Ona görə Muay Thai çox jost deyib mənim övrüm. Ona görə orada profesional vuruşmaq üçün gərək biraz yetkin, belə haradasa deyim 18-17 yaşından artıq cür profesional vuruşa bilərsin. Qudrət də ki, mənim dostumdur, həm sinif yoldaşımdır, bir yerdə başlamışıq, Kyokushin üzrə. Sonra Kudo Karate üzrə dəfələrlə Respublika çempionudur. Kudo Karate üzrə Yaponiyada dünya çempionatında iştirak edib. Moskvada Kudo Challenge-də iştirak edib və Azərbaycanın yəni bir növrələrindəndir Kudo üzrə. Ona baxmayaraq MMA-dan, grappling-dən döyüşüb. Yəni hər tərəfli idmanlarda, yəni yarışlarda iştirak edib. Yəni sözümün mövzusu odur ki, Qudrəti də hazırlaşdırmışam Muay Thai üzrə. Yəni Muay Thai daha da küçə döyüşündə əməlidir, ya MMA döyüş hər tərəfli çox əlverişli bir döyüşdür. Bəli, universal. Əla. Çox sağ olun təqdimata görə, biz daha çox məlumatlı olduq. İndi çalışacaq ki, sizin bu təcrübənizdə bizim yığmamız da az çox nə bacarırlarsa yararlansınlar. Beləliklə başlayın, siz necə istəyirsiniz, razminkanı, texnikanı necə istəyirsiniz, elə də deyin. Sağlaysa sərəncamımız var. Nə zəhmət olmasa seyirəm biraz, məsafəsi saxlayan. Muay Thai-ın Muay Thai tərcüməsi azad döyüşçü deməkdir. Yəni azad döyüşçü və Muay Thai özündə 8 zərbə təşkil edir. Ona görə Muay Thai Taylandda adətən 8 əllərin döyüşü deməkdir. Yəni yumruqdur, dirsəkdir, dizdir, bir də ayaq zərbələridir. Və adətən deyirlər ki, Taylandlıların bir pasilovisi deyirlər də, yəni bir sözü var. Yumruq, dirsək yumruğa qalib gəlir. Yəni rəqib yumruq atanda dirsəklə onun yumruğunu əzə bilərsən, qıra bilərsən. Diz isə ayağa qalib gəlir, ayaq zərbəsinə. Deməli biz birinci başlayaq razminkadan. Başlayaq yerimizdə pəncə üstə. Taylandda ümumiyyətlə Tay boksör birinci məşqinə başlayanda qaçışdan başlayır. Başlayın sol əlinə. Yəni, qaçışdan başlayır, qaçış haradasa bir saat təşkil edir və qaçış əsasən pəncə üstə olur, tabandan yerə dəyinir. Dəyişirsiniz. Əsas dartılma hərəkətləri. Düzdür, Muay Thai döyüş növü biraz tartınma hərəkətlərini daha çox təşkil edir. Biz çalışacaq onu qısaca ki, o birisi texnikanı da öyrənməyə biraz vaxt çatdıra bilir. Sonra əsas Muay Thai-da üstünlük verir itə.
Prius'a hoplanmağa 15 dakika, yarım saat dayanmadan hoplanırlar. Yani Muay Thai ile meşgul olan adamlar esas üstünlüğü ona verirler. Neye göre? Çünkü ayağın alt sesinde sinir noktaları çoktur. Ayak ki ne kadar çok hoplanırsa o kadar ayaklarda hissiyat yaranır. Hissiyat yaranır, açmağa, zerbe vurmağa. Yaxşı. Getdi naklona. Nəfəs. Hər naklon eləyəndə əyləndi nəfəsinizi buraxın. Əlinizə bir səhvli arxaya verin. Yaxşı. Əllər bir yerdə. Dərinə nəfəs alır. Saxlayırız. 1, 2, 3, 4, 5, 6, 7, 8. Qalxdır əks tərəfə. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Yaxşı. Getdiyin aklına 1, 2, 3. Nəfəs, nəfəs, nəfəs. Əlinizin içini çatdırırsın. Əlinizin ki, bir-birinizə dəyiniz. İsrafil, sən də biraz bura keç. Azər, sən də biraz bura yaxın gəl. Aha, olar, bəli, bəli, polun eləyə bilər. Uşaqlar. Biraz açılır, əllərimizi qoyuruq, getdi otururuq. Daz, çal, ayaqlar, ayaqlar, ayaqlar. Dabamızı qaldırmırıq, biraz aşağı, əllər ortada. Keçdiyi dəyişirik, əllər ortada qalır. Dabamızı qaldırmamız, qardaşım, aiz, ola belə. Ki, babu, bu sülaska var, daha çoxmalıdır. Babu, açılma, aiz, babada, qanım. Dəyişimi 2, sonra qabağa. Etdik sağdan, saxlayırıq. 1, 2, 3, 4, 5. Əks tərəfə, əks tərəfə. Siz... Bax, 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 yox, o bir səhvizi qoyun. Əlləri dəyişin. Əlləri qoyun, dəyişin. Aşı, diagonal alın. Hiss eləməz, sor, qaçılmalı. Getdik. Hansı bir hərəkət deyəndə bədənimiz hiss eləməz. Əzələ dartılmalıdır, açılmalıdır. Yaxşı. Ayağlarımıza çoğuyor. Dizler, dizler, bir boyu. Eller. Çinler. Yaxşı. Oturdu. Dizler, kapama. Dizli kaldırma, yavaş yavaş. Yaxşı. Yanlara. Tamam, tutulur. Tüm bədən açılmalıdır ki, elastikliyi ən böyük rol oynayır Muay Thai-da. Sürət və power, güc, motion. Bunlar üçü də ən vacib terminlərdir. Yanlara. Böyle yavaş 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 bu hisseler oynarlar açılışmalıdır. Çünkü Muay Thai'da zərbələr tam fərqlidir. Kickboxing'dan, Kyokushin karate'dan Muay Thai'nin öz stili var, öz texnikası var, öz filosofiyası var. Döyüşə yanaşma qaydası var Muay Thai'nin. Yani Muay Thai'da elə bir şey yoxdur ki, çıxın döyüşə xal alın, xal hesabına qalib gəl. Muay Thai'da elə şey yoxdur. Muay Thai'da bir dənə məqsəd var. Çıxın, rəqibi məhv edin. Və o qolların Taylandda yaşayan döyüşçülərin belə deyək də çörək ağacıdır. Muay Thai çörək ağacıdır. Yəni uşaq yetkin yaşından onlar ancaq məşğul olurlar ki, gələcəkdə pul qazana bilsinlər, şərait yaratsınlar öz ailələri üçün. Ona görə onlar döyüşəndə bütün canını qoyurlar. Yana
yanara otobüs yapacağız. Yapıştır. Gitti. Yavaş yavaş. Sıxmırsınız, yani güc vermirsiniz. Boş ellerinizin, kollarınızın ağırlığını, boynunuzu boş saklıyorsunuz, bana böyle dağıtılır. Hala, burada bir bağlıdır. Bir bağlıdır, bak be. Yaxşı, şimdi eller düz, getdi arkaya. Kaydırır, bir de derinden nefes alır. Getdi. Yaxşı. Ayaq barmaqlar. Əla. İndi döyüş duruşundan başlayaq. Deməli, Muay Thai'da iki cür döyüş duruşu var. Birinci, sağ ayağın üstündə, sol ayaq üstündə olmasın. Sağ ayağın üstündə, sol ayaq həmişə babelə, pəncə üstə babelə belə toxunur. Adətən buna at duruşu da deyirlər. Yəni atın at təhlükə hiss edəndə qabaq ayaqlarından nə edir, qorxudur da, canavar da, heyvan da. İnsan da Muay Thai Thai-boxerlə durduğu yerdə adam gəlir üstünə, üstünə də pop vurur. Gəlir üstünə, pop vurur. Bütün ağırlığınızı verirsiniz sağ ayağınızın üstünə. Nəyə görə? Çünki mən hər iki ayağımın üstünə versəm ağırlığı, o üstümə gələndə mən bunu çəkib vurana kimi üzə vaxt yoxdur da. Hücum eləyəcək. Ona görə həmişə hazır bax. Pop dizinə vura bilirəm. Pop sinəsinə vura bilirəm. Ya da dizinə vura bilirəm. Birinci soyka budur. İkinci soykası. Bu ən belə deyək də istifadə olunan sportlardır. Tayboksörlərin bu mən indi göstərdim ən istifadə çünki bu əlverişlidir. Bununla daha da çox müdafiə oluna bilirsən üstü və hücum edən adama. İstəyir silahla hücum eləsin, fərqi yoxdur. İstəyir yarışda hücum eləsin. Əlində silah ayaq var. Yəni gördüyümüz kimi əzələlidir, güclüdür və məsafədə saxlaya bilirsən daha da. Ona görə bu ayaq həmişə nəyir məsafədə saxlayır. İkinci stoyka, pələng, tiqr, stoyka tiqr. Bu ayaq o pişik ki həmişə ova çıxanda belə yığılır ha belə yerə yavaş-yavaş gəlir. Bu ayaq həmişə vəziyyətdə olur. Power və gözləyir, gəlir, şıq gedir zərbə. Buradan, rob buradan. Bir gün mən istəyirəm ki biz bu soykada işləyək. Hamımız. Çünki bu istəyir yarışda yenə təkrar edirəm. İstəyir döyüşdə, istəyir həyatda insan məsələn adam çəkisindən asılı olmayaraq bu vəziyyətdə gəlirsə üstünə diz qapağından bir dənə vurub yəni sıradan çıxarda bilərsiniz. Fərqi yoxdur nə boydadır adam. Və bundan sonra sındırmaq üçün o bir sizə əlbələri istifadə edə bilərsiniz. İndi hamımız dururuq. Arxa ayağımızın üstündə. Baxın, arxa ayağımızın üstündə. Tayboxerların, indi bilmirəm, bəlkə də gözünüzsüz internetdə, yarışlarda başında belə tikili şey olur və qollarında, monkon deyirlər ona. Onlar dua ilə toxunur. Yəni onların içində heç nə olmur. Sadəcə onu toxuyanda dua ilə oxuyub, toxuyub verirlər tələbəyə. Tələbə ringə çıxanda Ram Muay deyilən bir rəqs var. Onu başlayır rəqs eləməyə. Çıxır, jestlər var orada baba. Çıxır və onun spesifik bir mahnısı var. Başlayır, ringə döyüşə çıxmamışdan qabaq başlayır oynamağa. Və bu oynaya dua edir. Tayboksör döyüşçü dua edir ki, öz müəlliminə görə, ailəsinə görə, qardaşına, bacısına, atasına, anasına görə bu döyüşdə qalib gələcək. Və rəqibin ən azından dizini, qabırğasını əzib sıradan çıxardacaq. Və buna baxmayaraq, taylandlılar, ümumiyyətlə tayboksörlər çox mehriban insanlar. Yəni, reyində sadəcə olaraq onlar şeydir.
çiv kimi, kələm kimi döyüşürlər. Saxlayırıq, saxlayırıq, qollar, əllər. Çək, çək, çək. Yerimizdən sol ayaqla, sol ayaqla. Dəmələ, bamp qaytar. Düz yox, düz yox. Top. Bak, biraz belə yanaşır. Çünki bu var, düz zərbə. Bu sürüşə bilər, dəqiq ola bilməz. Bunu bir var. Ya belə vururuq, ya da belə. Okey, yerinizdə durursunuz. Çok içeri. Çok aşağı oturun. Kabana bakın, kabana bakın. Öğreştirin. Çok sıkırsan özürü. Sağ ayağı, sol ayağı çok belə olmaz. Yani bu ayak, bu ayağı maneçiliği törətmir. Yani biraz mesafe. Uyuş, yaxşı. Oldu. İndi xahiş edilən hər kəs bir para diyansını, üzvəyüz diyansını. Atrabot geliyici, gəmlər, bax dururuq, sorpada dururuq, dururuq sorpada. Çox toxunursan, qaytarırsan, əzmirsiz bir yüzü. Diyandığını sən işləyirsən, çox baba üstdən bu. Bu, yüngül. Məsafəyə öyrəşmək lazımdır. Yəni, zərbəni öyrənə bilərsiniz siz. Bunu eləməyə öyrənə bilərsiniz. Amma onun istifadəsi üçün məsafəyə öyrəşməlisiniz. Göz, məsafəyə, ayaq, hissiyat olmalıdır ki, insan üstüvə gələndə nə edə biləsən? Hop, vaxtında vura biləsən. Biraz tələssən, biraz geciksən, zərbə ya boşa çıxacaq, ya da ki, alınmayacaq. Ona görə durduğunuz yerinizdə, durduğu yerinizdə bir dəfə çap, bir dəfə sən işləyirsən, hop, yox, düz, üstdən aşağı, hop, qaytardın. Sverhu vniz, üstdən aşağı, böyrə yox, patsiyeçka yox, o başqa şey. Üstdən aşağı ki, diz qapalı, gelir aşağı. Amma möhkəm vurmayın, yavaş yavaş, ortada durdunuz. Əllərinizə fikir verin. Çox güzel, bu üçün de bu. İstəyəm. Dur, sen de söz edin. Yok, sağ ayağın üstünde. Ha, sağ ayağın üstünde. Ay, bak budur. Budur, indi mən belə eləyəndə sən o ayağını kaldırıp mənə vura bilərsin. Gözün yıxılmayacaqsan. Amma bayaq görürdün, ağırlığını sardın, bir dənə yıxılacaqdın. Aydın. İşləyirik. Çox qaba qayalım, qaba qayalım. Uyuş. Bunu çək, toxum çək. Toplaman lazım deyil, siz de düz durmuşsunuz sözlerden. Arka ayağınızın üstünde durursunuz. Çok rahat. Durun, durun, durun. Ay, sıra bak, durun. Merhaba, merhaba. Hop, yıkılmıyor. Zer, ben bunu da kapıda yıkılmıyor. Yaxşı. Oldu. Gel buradan. Sağ ayağla həmin iki qaydada dururuq. Durup çok içeriden. Sol ayak insan indi profesyonel çatana kimi bir tarafı zayıf olur, bir tarafı güçlü olur da sol tarafı daha da az hissedir, sağı daha da güçlü olur. Ona göre sol taraf, mesela çünkü ben sual verirler ki neye göre mən sol taraf kabarda olmalı soykırlar. Sol taraf mende mesela çünkü hemşire zayıf olur da uşaqlardan. Ben sağ ayağına yazıram, istifade edirəm, yemeğimi yiyirəm, kitabı verebilirim, nəsə götürürəm, əsasən. Ona görə sol qalır pasiv. Və sən əgər döyüş növü ilə məşğul olursansa, sənin zəif nöqtələrini eləməsən, onların üzərində işləməsən. Ona görə həmişə döyüş başlayanda mən nə edirəm? Əl, sol, ancaq sol tərəfdən başlayıram. Çünki sağ tərəf məndə powerdır, onu nə edirəm? Saxlayıram momentə. Bu ilə razvedka getdi, bu çap getdi, bup, bu ilə qoyur. Ya da ki, ayaq. Saxladığı, saxladığı, bu saxlayır da kömək edir, hiss yapar, gözü, bu ayaq. Ona görə, yəni, sol axayda düzdür, sağ qabaqda olur. Sağ əllə, məsəl üçün istifadə edin, sol qabaqda olur və bu sorpa. Ona görə burada durursunuz, sağ çaq getdi əllər və əllərinizi fikir edin. Muaytayın sorpasından tutmuş, baxın, fərq edin, muaytay baksiyonlar da belə durur. Onlar əsas başını qoruyurlar. Bədən zərbə gələndə nə olur? Blok. Blok. Ancaq ayaqla blok edilə. Əsas başdır. Yəni başda əzəli yoxdur, pres yoxdur. Ona görə nə ilə məsələn müdafiə olunmalısın. Müdafiə də gədə burada. Baxın, babada. Hatta boksörlər həmişə əllərini babada saxlayırlar. Çənə aşağı, baş yuxarı qalxmır ki, nakavta düşməyəsən, əllər burada. Bunu edirsiniz, durursunuz məsələn, çox ayaqla. Durduz məsafədən çıx ayaqla. Evet, başlayın, sağ ayaqla.
var, böyle konuşsan değil. Sen kim korkusun matematikte bakıyor. Ona göre sen rahat değil bu. Matematikte hep düz durursun ama öyle bir ki suçlarda yanlış oldu böyle söyledi. Soğukta lazım da eli gerinden çakın. Okey. Bu da kabakta da kabakta durdu. Şu tazın gelir, ayakın da hem de uzun kabak çıkıyor. Boyun hündür, sen rahat olmaz. Yani işte. Ben... İki ayakta yok. Bir ayak. Ben düğün kaybolsun. Bunu öyle yere... Bunları istifade edeyen bilirsiniz bu çok şey evliliği. Ama hayatta bir defa olur, iki defa olur ki biz neyse istifade edilir bir de. Yani tehlike zamanı ya da yarışta biz istifade edilir yolları. Ancak onda siz derk edilirsiniz ki teknikanın ve dövüş növünün gözelliği ne ve hansı zerbe, hansı dövüş duruşu daha yakışıdır. Yaxşı. Evet. İndi para para da bir dənə hərəkət deyəcəm. Bu hərəkət nə üçün lazımdır? Tut ayağımı. Maalesef. Keçir, bunu keçir deyə. Boş saxla buranı. Barmaqlar düz qabağa baxır. Bu ayaq burada, əllər burada. Qalxacaqsınız barmaqlarınızın üstünə. Taz buranacaq. Əl, fikirlərin bax budur. Zərbə budur. Bax, muaytayın ayaq zərbəsi budur. Çin. Taz ve usumuy. Bak budur. Bu zərbə kickboxingdə başqa növdə yoxdur. Dirji, şirəz. Dirji, dirji. Bak bunu eləyəcəksiniz siz indi. Biri tutacaq, o biri belə gecə bak. Bir, iki, tazı fırladırsınız. Üç, dört, beş. Bunları eləyəcəksiniz. 10 dəfə. Sol ayaq, 10 dəfə sağ ayaq. Davay, başlayın. Ki oynaqları sıçdırasınız yaxşı və keçək middle kicklərə. Yox, tabanınızın üstündə yox. Barmaqlarınızın üstünə qalxdırsa bəli. Və qaytarırsınız tabanınızı da əyələr. Əyələr, super. Düz saxlayın bunu da. Bu həm rastəşka dağıtılmaq üçün deyəm. Yer, qabağa bak. Ayaq doluyuz. Ayaq barmaqları qabağa, əyələr. Bu, super. Əyələr bizi burada saxlayın. Görürsünüz mü? Bu elinizde kapalı. Çok sıkıntı, özürüz. Kollarınızı çok sıkıntı. Biraz yavaş sıkıntı. Eller burada, eller burada. Ayağı fırlatın sana kardeşim. Ders aşkına biraz şey var. Bu uyu iş bak bu. Kaytardın. Çalış kapama, sakıyoruz, davamlı lazım. Motorikadır, bu motorikadır. Bu tek zerbe için değil. Fırlatmasın, fırlatmasın. Taz. Görürsünüz, çoğumuzda bak bu hissede, taz hissesinde biraz kapanma var. Hissedemirsiniz. Arkaya gelirsiniz ya da tam fırlatabilmirsiniz. Bu hisse tek dövüş için yok. Kan dövranı için pis. Ona göre bu taz hissesini hemşire kızıştırmalısınız. Değiştiriz, her iki elədik, siz de siz eləməmsiniz, ha? Evet. Bu da etraf ot ediniz. Dirjil onu bulur. Siz bırakın bu işlesi. Hala, tamam. Dolar açıcı, hala. Şimdi dolar açıcı, bu sonunda bu iş. Fırat, Fırat tabanı kaldır, ay sola bile. Yaxşı, elədik. Yok, bak. Bu var, ha. Bu işləməlidir. Bak, sen bu vəziyyətdə saxlamışsan, bir bağlıca tazmı işlədirsən, ayaq yox. Baxın, ayaq qalxır, fırlanır və qalxıb qayıtmalıdır öz yerinə. Yaxşı. Deməli, indi bu qızışma hərəkəti elədik, zərbə üçün. Yəni, kickboxinglə və obri döyüş növlərinə fərqli olaraq zərbələr belə gəlir. Döyüş növlərinə. Aşağıdan yuxarı, tekvanda doğru bu bir sınavı. Muay Thai'da bir prinsip var. Zərbəni bir dəfə vurub və zədələmək. Və zədələyəndən sonra 1, 2, 3 döyüşçü sıradan çıxır. Və onu eləmək üçün nə eləməlisiniz? Dəqiqlik. Ən birinci dəqiqlik. Dəqiqlik nə gəlir? Akrobatika ilə, işlətməklə. Güc lazım deyil. Zərbə vurulur düz dizin üstünə. Biraz yuxarı.
durursuz, ayak fırlanır. Bakın, çok el kabağa kaytarır. Başlayırız low kick'ten. Çünkü öyle adam var ki, vəsteşkası zayıf değil. Ayağını yukarı kaldıranda çetinliği çekir. Ücret texnik hakkında fikirleşmir. Fikirleşir ki, bir de ayağımı kaldırıp çatdırma oraya yok. Ona göre birinci low kick'ten başlayırız. Duruk soykanızda sol ayak fırlanır. Sol ayak. Bütün bedeninizi saklayırsınız. Ayağınızın üstünde. Ve baba bu sümüğüne. Bu sümüğüne buraya. Durdur. Ve bu elimi kabağda saklayacağım neye göre? Çünkü kickboksçularda ve boksçu olabilir senin rəqibin. Boksçu da neyinir? Gözlüyür ki bir dən başın açıq olsun da bum karşılasın sen ayak zərbəri. Boksçuların ayağı biraz zayıf olur. Ona göre boksçuyla döyüşen adam neyinir? Ancak akcent koyur, low kick ayaklarını sıradan çıxartmak için. Güclü döyüşler, məşhur idmançıların döyüşleri var. Hansı ki boksçuyla çıxıb birinci döyüşünde ucuzurlar. Sonra revanş götürüb, müəllimlerin sayesinde oturup fikirləşirlər ki, necə qalib gələ bilərlər. Boksçu da profesional, boksçu da dünya çempionu məsəl üçün. Sonra keçir Kabirə. Kabirdə vuruşur, başlayıb döyməyə hamısını. Və döyüşçü tay baksıyor ya da köksün fərqi yoxdur. Baxır, neynir? Əllərini tutur, məsafədən şak otusturur ayağına. İki dəfə, üç dəfə dəqiq vurandan sonra döyüşçü başlayır neynəməyə, axsımağa. Sonra da dəbivasiya edir, qalib gəlir. Ona göre bu el onun için ki, streçini работает, rukoy, udar, pravoy rukoy. Bu, çıp, görürsünüz, bu elinin istiqamətini dəyişirəm zərbəyim istiqamətini. Bu el düşmür, bu, şıp, vururam. Sol ayağı vuranda, şıp, elimi uzadıram, şıp. Sağdan vuranda, şıp. İndi bir nəfər işləyir, o biri durur sorkada. Biri işləyir, əllər, əllər burada. Ay, sol, durursunuz. Bu qaydada. Vurdun, biri vurdu, şok, o birisi getdi. Şok, işləyiriz. Gelin, o ki, biraz saklayabilirsiniz. Bəli, çox dağıt gelirsiniz. Ve durandan sonra da verirsiniz. Kez qaydada, sanki hiss olmadı ki, yani dayan. Biraz zayıf, bu geri dayan ayağın üstünde durmalısan ki zərbəni daha da güclü zərbə indirə biləsin. Əla, dostum, sen de bilir, bunu rahat, rahat. Çok da baba, biraz böyle. Bakın yıxılırız, bakın mənə, top eləyib deyilir. Mən istəyirəm ki, sizə bugün biraz çox mayta haqqında çox deyim. Ona görə ola bilər, haradasa tələsirəm ki, daha da maraqlı zərbələri göstərim. Diz zərbəsi, başa zərbə, dirsək zərbələri, yəni çoxdur. Ona görə istəyirəm göstərim və siz bunu eləməmişdən qabaq, bax bunu eləməlisiniz uşaqlar. Yanırsınız bu ortada da, bak, təkrar edeyim, təkrar edeyim. Durursunuz, bir. Bu belə olur. Bunun məktəbi budur. Bir, yox. Görsən mən ayağımı hara qoymuşam, böyülə. Sən ayağı qoymuşsan sağın üstünə. Sən buradan zərbə vurmaq istəyəndə nə edəcəksən? Yıxılacaqsan. Zərbə getməyəcək. Ona görə biraz böyülə, çəkilib keçirdirsən, şıq, getdi. Qamçı kimi, bu, şıq. Böyülə qoyursun, baba bu tərəfə getdi. Ay Allah, hə, baba bu. Üş. Hə. Oy. Yaxşı, yaxşı. İndi fırlanmırsınız. İndi nə edirsiniz? Mən sizə prinsipi başa saldım. Muay Thai'da vurum çəkim söhbəti yoxdur. Yəni Muay Thai'da nə söhbəti var? Diyandı, zərbəni vuranda elə vurur ki, yəni üzür onu. Balta kimi üzür. İstəyir qabırğalarını, istəyir burasını, istəyir başını. Ona görə bu zərbə bab elədir. Bu korpusa gəlir, şup aparır. Sadəcə olaraq qarşıdakı döyüşçü optimal olduğu üçün bu zərbəni vuranda sağla vurmuyor. Bu zərbəni vuranda nə edir? Blok. Artık o kadar işlerdir ki, bu var yüzüne vuranır ve çok bir anda cevap gelir ona. Ona göre, ben size prinsipi göstereyim ki, biz texnika budur, bak. Diyan saklayırsınız, gösterirsiniz, kaytarırsınız. Çiğin getmeli kabala. Bak bak, çok kaytarırsınız. Ama döyüşü bunu edilir. Vurdu, şıp, getdi. Ama dəqiq olmalı o. Dəqiq. Yani aldattın, şıp, ayağını vurursun. İndi neyini? Çekil, yanırıq. Bir, ayak etkisi olan. Sakladı, sakladı. İki, kabala.
Gösterdiniz kaytardınız. Evet. Durdu. Buradır bir çok yandı. Çok yukarı kaldırırsın. Low kick. Dize vurdu. Evet, gösterdiği kaytardı. Yani beden başlangıç sürete öğreşene kimi bu teknikan yarısı da ben dediğim kimi zerbe neyinir buradan bu yana gelir. Kırmak için düzdü. Bura kimi öğrendiyiz, bura kimi. Buradan sonra ucapa inersi gelir o. Ayak çünkü bütün bedeninle vurursan onu. Yani böyle şey yoktu. Hah, vurdum çektim. Hah, yok. Vurattım bütün beden. Çiğin gittiği esas debilliği. Çünkü bu gayet arasız. Bak, birbirimizle diyanında bunu geleyim. Diyandığız, telesmin. Furandığız, çiğin gitti kabağa. Dayak. Bunu saklamalısınız ki ayak dayandıkça yaklaş vardı ezelede. Yadında kalır. Telesmin tez vurun kaytarın. Onda hiç ne yaptı kalmayacak. Okey? Gitti şık gösterdi kaytarın. Şimdi para ediyanım işleyin. Güzel. Yine stoka gitti. Stoka fikir verin. Başa düşürüm. Siz öğreşmişsiniz. Her an öz stokası olur. Ama şimdi gerek beden müxtelif bazaya öğreşmeli. Müxtelif bazaya öğreşmeli. Onda siz olursunuz universal. Universal ne demeydi? MMA demeydi. Yani siz her tarafı sizin bazanız var. Ve siz oynadı rəqibi çaşdırırsınız. Sizin öz stokanız var. Mesela şu Aikido'nun stokası. Ve var Thai Boxing stoikası. Üzeri rəqib sizi okuyabilir. Okuyabilir ki sizi məhv eləsin. İşte... Bu ayakları yerində yok. Yol yok. Yol. Böyle çık. Böyle bir akma. Eyvah, eyvah. Super. Bakın gözler gitti. Bir de siz işleyin. Uy. Siz bunu belə elə. Bakın elin bura. Bir de super. Verdik bağlı. Getirin. O iş ya. Çok güzel. Adeten skaçok edirlər. Skaçok edirlər. Hop, getdi. Baxın, gerizdə dur. Hop. Bu, həm zərbəni, həm rəqibi çaşdırmaq üçündür. Bu. Çünki maytayda zaqbatlar var. Zərbəni tutmaq var. Klinç var. Ücək rəqib ki, yaxınlaşdı. Bu ücək ən qorxulu şeydir. Burada ücək gedir məsələ oqda. Dirsək ki, bax, bax, baxın bu dirsək. Bir balaca dəydi. Dəridi sümüydü. Çıx, açılır. Ona görə ən birinci döyüşçü çalışmalıdır məsafə saxlasın. Uzaqdan, əllərinin sayəsində, qolların, ayaqların. O ki, girdi yaxın üzrə, klinçə getdi, burada nə işləyir? Dirsək işləyir, diz işləyir. Ona görə biz indi işlədiyimiz əsas məsafədir. Sol ayaqla məsafədə dururuq, skaçok edirik, hop, zərbə. Skaçok üçün tezdir. Ona görə skaçokun əvəzinə bunu eləyəcəm. Mən sadəcə bunu göstərirəm ki, biləsiniz ki, yəni muaytayda sol ayaqla zərbə budur. Yenə baxın, sadə qoyuram və sadın üstündə nə edirəm? Fırlanıram. Şıq! Adam gəlir üstümə, döyüşçüdür. İstəyir güləşçidir, istəyir boxçudur, fərqi yoxdur. İstəyir, gəlir üstümə əllə, gəlir üstümə, bir dənə skaçok eləyirsiniz. İstər-istəməz, 80% nə edəcək? Burada zilaçıdır. Neydi? Çok yıkılacak. Neye göre? Ona göre ki onun stoikası neydi? Hem çeksini koyur, hem bu ayağa hem bu ayağa sonra. Ama taybaksı necə durur? Bu skaçokla vursa low kick mənə çok kaytarabilirim. Lock tutabilirim bu ayağla. Bu ayak şiddir. Yani bu ayak koruyur, hemşe koruyur. Durur, gelir üstüne gel. Çap çekilsen durdun, durdun, şap vurdun, şap vurdun. Ona göre bak bu stoikanı seçirim.
Muay Thai'nin en güzel stoikasında. Sol ayağını durduğunuz, bakın, aklım atırsınız, durun su stoika kadar, hamız durun su stoika kadar. Sanki geldi kabağa, bir bal açıp, sanki şak, kaytarısı. Sanki kaytarısı yine, evet. Yok. Orada durabilirsin ama hele ki içeriye. Uyuş, yakışı. Yadından çıkmasın ki bu əla. Bunu bütün çiğin tas getmeli, əllər. Çok büyük atım atmalı. Hele atım at ki özünü saklayabilirsin. Siz de çok iyiyende belirliyiz. Sonra fırlatırsınız. Bu vaxt. Buna göre kaçak eliyende şu hazır. Şu ayağı hazır şık getirdi. Oy işte. Oy iş biraz aşağı. Oy iş yakışık. Elde de uzat sol elde. Oy iş keşen. Elde uzat sol elde. Oy iş aşağı çok geldi sen buna. Görsen, gör ne kadar mesafe saklayabilirsen sen ama girilsen zerbeye. Ama oy iş yakışık. Bir. Evet, güzel bir merhaba. Büyük antrenman. Bir. Oğuş, yakışı. Çok. Skolunu, skolunu. Napriženje var. Napriženje var. Biraz. Oğuş, yakışı. Ve ayağımızı böyle saklamıyor. Güzel. Para para et, yan içtiğin, içtiğin bunu. Bir nömre bir defa vurur. İki nömre vurur. Ayağla ilerledin, ayağla ilerledin ama uzakta çok ilerledin, çok arkaya koydun. Bir bağla. Tekan ne için lazımdır? Güz yılmak şu. Bu var ha. Sol kabarda yani yerinden vurmasın. Bu buradan var ha. Buradan vücut tekan alıp, güz alıp, bum koyursan ha. Hem sürat hem güç. Evet. Yok yok yok. Sen böyle böyle gitsen yerinde. Bunu var mı? Bak. İşte bak. Bak bak bak. Bak. Yok yok yok. Bak bak bak. Bak bak. Pırışki. Oklanırsan bak. Ha, tekrar götür de. Uyuş. Siz de işleyin, siz de işleyin. Uyuş, yakışı. Sen işte. Uyuş. Biraz da çok yukarı kaldım yine ayağınızı. Bak bu zərbədən ehtiyatlı olun. Dizin üstüne, esas dəqiqliydi. Dəqiqlik olmasa 100 dənə zərbə vuracaqsınız, heç nə olmayacaq rəqibə. Güc itirəcəksiniz. Nəfəs çatmayacaq. Ama dəqiqlik olsa, İki dənə zərbə vurursunuz, sıradan çıxır. Və sizə heç nə olmur. Əsas dəqiqliyidir. Uyuş. Gəl bura, dəqiq olmasın. Duruq sürpülər. Həmin zərbəni qabırdan üstünə. Yenə həmin iki qaydada kimin ayağı qalxmırsa problem deyil. Low kick işin. Elə döyüşlər olub ki, elə profesional döyüşlər olub ki, ağır çəkilə, məsələn, rastaş qeydisi yox bir imancında, dünya çəkildi. Ancaq döyüşü necə aparır? Low kick. Məsafədə saxlayır, şok low kick. Məsafədə çox oynanda çempion olur. Ayarlanması o problem deyil. Kimin, məsələn, rastaş qeydisi yoxdursa, dartını aşağı vura bilər. Həmin iki şeyi aşağı vura. Amma indi işləyirik, middle, sol gedir böyle, əl. Çox, bax, bütün tarz çiğin gelir. Dediğim qaydada buradan şıq sındırmaq üçün. Yəni aksent qoyulur nə üçün? Bütün taqətlə, bütün korpusuna gəlsin. Bax çiyin getdi, çiyin getdi ayaq gəlir. Çiyin getdi, bax enerji üzə ayaq gəlir. Durursuz yerinizdə. Uyuş. Bir də sən vur. Mən indi blok tutmuram. Blok göstərmirəm. Ehtiyac yoxdur. Ki ayağınız öyrəşsin dəqiq vurmağa. Bədəniniz öyrəşsin. Sinir ağrını bir-bir alacaq. İndi burada lazım deyil ağrı. Amma əslində eləyirlər ki, birinci stoikasisi eləyir ki, zərbədən qorxmayasın. Və niyə, nə üçün? İşte, şap tuta biləsən bu. Muayfərdə bu var. Və buradan aparırsan stoikasisi. Sonra vurur. Hap tutub, dirsəklə dizinə vura bilər. Buradan vura bilər. Buradan tutub, yıxıb, böyle fişim, dəkdi. Bunlar hamısı var. Və buna gəlib çıxmaq üçün nə eləməz? İşləyirsən. Oyş, zərbəni istəyən. Oyş. Durdun. Oyş. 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 Şak. Oyş. Oyş. Bak böyle. Light. Yüngül. Ama bu dövüşte light olmur da başa düşürsün. Bu dövüşte möhkem olan da zərbəliyirsiniz tabi.
İndi ama güngür. Çak tokunduğunu kaytardın. Eller bizi kaldırın, korkmuyor. Bu başlangıç zərbəni itiləmək üçündür. Zərbəni itiləmək üçün. Ve zərbə itilənəndən sonra, proses belə gelir. Ben yani danışıram ki, biləsiz. Zərbəni itilənəndən sonra her iki döyüşçü artık bu zərbəni profesyonel, qəşəng, qamçı kimi vurub çəkə bilirlərsə, onda önce başlayır bloklara. O sözün biri vurub çox, biri blok tutur, biri vurub çox, biri blok tutur. Bunlar hamısı öyrənəndən sonra döyüş başlayır. İndi davam edirsiniz. Durursunuz, şok korpusa. Bak vurdum, çektim, bir dəfə sən, bir dəfə olur. Evet, başlayın. Sonra ne geldi? Şok. Ki burada beni düz saklar. Bel, bel, baburan. Burada baba bu olmadı. Bak, bak, bu olmadı. Ve buradan tekanlarını da aktan lazım. Evet. Belesin sen. Başka en ben. Su ateşi, çiğni ve tam durma. Bu ayak görürsen tam duramazsın. Dayak ayak. Uyuş. Yok. Bakın, ayak alır burada, duramışsınız reksiyonu. İlk kaybına tez kaybımak istiyorsunuz. Tez kaybımak lazım değil. Durdunuz, biraz saklayın. Yine dediğim kaydı, dayak ayak hisselenmeleri de çekilir. Hisselenmeden sonra bu zerbe önce dakik verecek. İşte, durdum. O üç, ayla, top, sürüştürme, sakla burada, doğru. Çekil. O üç, yıkılırsan arkaya. Sakla. Yakışır, doğru. O üç. Solu da bilirsin. İşte çok yukarı yol, çok yukarı yol. Eyvallah, yakışırdı ama çok. Siz getirirsiniz ve yatta kalır. Sonra ise bir etap geçenden sonra, bir iki meş, üç meş, bir hafta bunu işledenden sonra bak hemen yavaş yavaş ilerleyiz, ermeğiniz. Hup! Süre. Artık ayak istediğiniz yere gelecek. Buradaki hareket nişan almışsınız, hareket işletmişsiniz ayağınızı, kabırgan üstüne, böğreğe. Bunlar şıp özü gelecek. İndi yavaş yavaş eləmək lazım. Yandınız, saxladınız, göstərdiniz, çak, qaytarırsınız. Buraxdınız, göstərdiniz, çak, qaytarırsınız. İşləyin, tələsməyin. Bu üç, bak görürsən burada saxlayırsın. Burada, burada beləyir. Burada zərbə tutmaqdır, burada orada tutmaqdır. Zərbə, yox, ayağı yıxırsan, burada bir şıp qaytarırsın. Evet, adam diyanıp maniye. Buna bakın zahmet olmasa. Bakın, bir rəqib diyanıp maniye. Sen zərbe vurursan. Zərbe necə vurmalıyım? Göstərdim diyanıp. Düzdür, belə. Maniye diyanırsa ne olur? Bu. Qoymur da mənə aparmağa ayağımı. Düzdür, ona göre bak, dayak ayağınızın üstünde fırlanırsın. Ve bu, güclü olan da bu zərbe. Düzdür, daha da möhkəm vurursunuz ki, neyiniyəsiniz? Dağılasın. O söz söz. İndi ona göre yavaş yavaş durduğunuz bak bak budur. Beynimizde fikirləşirsiniz ki, zərbə orada qurtarmalıdır. Yani gəlib bura kimi burada diyanmalıdır. Okey? Yani karate, kickboxing yok. Çap yok. Buradan götür, pop yok. Bura, şık, koymur. Aparmağa ayağı koymur, şık. Ayağı koymur. Şık. Ve güclü olmur da bu. Başarsız, durursunuz, güclünüz el. Pop. Ama döyüşte, sen bunu vuranda sürətlən. Artı ucu var güclü koyursan. Ve yine həminki kimi fikirləşirsən ki, bu adam ne olmalıdır? Çık! Kəsməlisən. Çık! Steer low kick, middle, başa, bum! Fərqi yoxdur. Ona göre durursunuz, çoxunuzda bak belə, saxlayırsınız qaytar, saxlamayın, baba, fırlanırsınız. Qoymur, işte. O, iş, yaxşı. Ora baxma, ora aşağı baxma. Bədəmi yığma, başını belə yığma, qabağa bax, rahat ol. Bak, yığırsınız, çiğinlərinizi yığırsınız. Maytay elastikliyi sevir. Qollar boş olmalıdır. Şöyle getdi. Durdu, soyuqladı. Baxın, əllər. Yığanda et uje ni celiydi. Bir pütöv deyil. Bura başqadır, bura başqadır. Biraz elastik. Elastik. Bak, durdun, əllərini kaldırırsan. Şuk! Çinine bak. Şuk qaytarırsan. Yığma çinine. İşte.
Sakladın. Dizvi yık. Ayysa buradan itele teken. Şak. Yaşalı yok. Kaytarırsan öz yerine. Okey. Toçka var da buradan zerbe buradan gelir ve orada kaydır. Maniye olduğunda kaydır ki dövüşü devam edebilirsen. Ama sen maniyeni mehvelleyen de neyin yer? Şıp getti ve kaydırsın soyunu. Blok tutur da, yani blok da tutabilir neyin yersen zerbeni kaytarırsan yerine. Ve hemen yerinden de kaydır. Birinci bu hakta düşünürsünüz. Verdiş edirsiniz, bakırsınız. Apardım, kaytardım yerine. Apardım ve sonra hiç de bakmak lazım değil. Artık ayaklar, eller özü gelir. Zerbeni bulur, kaydır. Gayet işin zahmet olmasın. Ne gördüğüne kadar kullanmak lazım. Hayır. Sen birinci özünü hazırlaştırırsan zerbe vurmak, sonra vurmalısın. Ama o artık yok. O durup hazırdı ki neyinesin? Şu zerbe çıksın. Evet. Sen ise bu vaziyetten bunu böyle fırladırsan bak tazın üzeri sana biraz narahçılı. Ona göre düz. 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 Ya da bak yetmişse düz böyle dur. Bak böyle. Böyle dur. Şop yerinden fırlan bak düz yanmasa. Alan. Şop. İşte karşı ayaklar düz daha lan. Büyük Muay Thai günü de ona göre Muay Thai stoykasından zahmet olmasa Fariz Merdi'ye gelince cazı verirse 100% Aikido büyük zahmet olmasa şey gelir. Saklıyor. Davati davati. Uyş. Yudolda. Epes var yudolda. Progibilişir. Ayarınızı yakın koy. Şimdi sollandı. Yakışadık. Süperdi. Birinci dersin. Yakışadı. Şimdi sol ayağından da iş değil. Yani şey durdu. Stoypada durdu. Yine sol ayağından zerbeye nece vurdu. Skaçok gibi. Ya da ki başlangıç öğrenme için bu. Adam var ki skaçok eleyebilir. Kullanabilir. Yani ben size görürüm ki hakikaten de size 5-6 defa tekrarlamaya lazım değil. Görürüm ki sıra zoruna gelirsiniz. Bu benim için de rahattı, sizin için de rahattı ki başka bir zerbeye geçebilir. Ama teze gelen adam için bu hardasa bir hafta, iki hafta, bir ay ancak ne olur örnek. Ancak onu işlemem. Durursunuz, bunu sıkaçıyor, buradan şop itelediniz, kaytardınız. Bu ayağın üstüne kalkırsınız, elirsiniz. Kim eleyebilmirse durduğu soykada durduğu attım atırsınız, şop kayıp. Durduğunuz bak attım atırsınız, ya bunu şop durun bu ayağın üstünde kalırım. Yıkılmıram üstüne. Çekimi saklayıram ayağım, dayak ayağım üstünde. Dayak ayağımdaki sağ ayağım durdum. Sıkaçıyor, şop kayıp. Alınmırsa attım atırsız. Attım atırsız. Şuk! Kaytardız. Bu daha rahat variantı. Buna gelip çıkmak için attım atıl çok bunu elemek olar. Ve sonra bir iki meşte sürücü ayak o ki attım atırsa bu sabit. Bu ayak öyleşir. Ona göre bunu hoplanıp elemek olur. Başlayın sol ayağını. Yaşlı demeydi yani. O iş. O iş. Ha, iş. Zerben vururlar, onlar dövüşe bakanda mesela çünkü sekundaftar müəllim oturur zərbəyə. Eyş, eyş. Hər dəfə ayaq vuranda, hər dəfə ayaq vuranda bu müəllim qışqırır. Eyş, bu qaytadır. Eyş, bu qışqırır. Bu eyş, hamı bütün ona seyredən cəmaət başlayır qışqırmağa. Hansı zərbəni möhkəm vurur? Eyş, qışqırır bu. Bam, o da motivasiya verir döyüşçülərə. Ona görə yəni zəhir mən nəyə görə öyüş edirəm? O vərdiş qalır. Yaxşı, indi keçili dirsəyi zərbələrlə. Dirsək zərbəsi yaxın məsafədə olan zərbədir. Məsəl üçün, özünü müdafiə üçün dirsək zərbəsi maşında, metroda, avtobusda, yəni özünü müdafiə üçün. Yəni gedirsiniz, yəni Aikido daha da özünü müdafiə eləmək üçün ən yaxşı döyüş növüdür, təbii ki, deyək. Elə deyil, yəni Aikido özünü müdafiə bıçaq, tapanca, siz yəni elə şeylərlə işləyirsiniz. Muay Thai-dəki Tayland'da zabitlər, yəni polislər, bütün ən elitli legion var Taylandda. Yəni çempionlar, Lumpini adlı stadion var Taylandda. Ən güclü döyüşlər, çempionlar döyüşdür orada. Çempion olan adamda şahın legionu var, mühafizəsi var. Ən güclü döyüşçülər onun orada məsəl üçün zabit kimi xidmət aparır. Polislərin çoxsu, taybaşçılardır, çempionlardır. Yəni ona görə nə üçün? Çünki Muay Thai də özünü müdafiə və çox əlverişli bir döyüş növüdür. Baxın, oturursunuz bu vəziyyətdə dirsək zərbəsi əlinizin içini salırsınız bax sinəbizə. Burdan dirsək avtomatik qalxır. Durursunuz, diprostoluq gedirsiniz. Bax, əllər burdur. Durursunuz, gəlir bura.
Burada. Buradan ayak fırlama. Tans çıkıyor. Güç koy. Çap. Bakın. Bu el düşmüyor. Bu el düşmüyor. Bu kalır burada. Gayet hırsız. Soluna bakın. Gelir. Gelirsin en üstüne. Buradan hop. Topunu kaybeder. Hop. Topunu kaybeder. Hop. Topunu kaybeder. Gözünü çıkartır. Tamam mı sesini? Hop. Çok gayet hırsız. Ama beli yok. Buranla yok. Burada et var yani o kadar ağırlığınızı olmayacak. Burada, bakın sümük. Burada. Ve bunu elemek için burada. Gelir, bu jestaftadır. Başına ver. Sadece olarak yüngül. Güç lazım değil. Dirseğe güç koymak lazım değil. Dəqiqliyi koymak lazım. Görürsünüz mesafe az. Yumruğu vurmak için görün ne kadar biz. Razmak eləyik. Nakavut eləmək için. Güç koyuyor. Ayağına vurmak için fırlanır. Dirseğe de yok diyecek. Dirseğe neye göre? Çünkü dirseğe eleze de değil ki adamın başına. O hoca dövüşü saklama olar. Ya da ki kan gelip tökülür. Neyse dövüşü görmüyor. Yani siz burada şop. Hadi canım. Şop. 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 El düşürürsün en üstüne. Stoika vacil değil. Böyle de yanabilirsin. Yanırsın. Şop. Yanır. Şop. Yanır. Şop. Bu bir hele dirseği zerresi. Dirseği var ki kimse tutuk sizi buradan içeriden çok içeriden vurabiliriz. Çok içeriden vurabiliriz. Bunu klinçten çıkmak için kaydalar var. Şey. Ona göre bak birincisi bu. Birincisi bu. Bak. Sonra var. İçeriden. İçeriden. Sonra var. Bakın cumhurumla geldi üstüme. Sol sağdan bir. Bak bak. Kimse geldi üzerinde. Esas da dava, ümumiyyətlə, dava eləməyə bacarmayan qorxanı küçədə deyirəm, amma belə başlayıla belə etmə. Bu əl qalır burada, şop, girdi. Baxın, durursunuz belə, şop, yüksək girdi. Bununla müdafiə olunursunuz, yumruq əlbəttə ki, başa gəlir, düzdür. Siz bak, şşş, kapı yox, nizə kimi, pum, girirsiniz düz. Baxın, bunlar indi göstərirəm sizə ki, biləsiz ki, maddədə belə dirsəyəcəm. Sonra durursunuz. Əlini atan vaxtı düz əlini atanı çəkirsiniz. Bu dirsə ayağınızı çəkirsiniz. Ya da əlini atan vaxtı çox çıxdığında çox zərbə var. İçəridən, yanından, başdan maytayda sonra var ayağını qoyub çıxıb başın üstünə çox başın üstünə vurmaq var dirsəyinə. İndi ona görə üzbəyüz yanırıq. Yəni bu arsenal, dirsəyin arsenalı. Durur, başlayır. Toxunursuz, yandırır. Pom, iştirsin, iştirsin. Uyuş, sen iştirsin. Sen iştirsin. Düz bura geldi de. Bu gelir. Rastika işi böyle. O böyle şık. Böyle şık. Okey. Başla. Baba. Pom, pom. İştirsin. Tamam. Yani siz ellerinizi böyle tutun. Bu düz kadar. Siz buradansız ama bu başını böyle ucaklayın. Hele bak böyle tutup yere bak. Ki zədələnməsin. Siz düz durursunuz olur. Hər gəlir sinəmizə üstünə. Buradan çok çok yaxın durun, yaxın durun. Məsələ qaytar. Çok vurmalısınız. Əlinin üstünə, qolun üstünə. Qaytar. Uy, başımı yenə çövürür. Nəsən? Başımı çevirmə. Yaxşı. Zərbən adama baxmalısın. Çiğnə. Uy. Qaytar. Baba deyilir. Aşağı sola çekilir. Şöyle bu bir tane bu. Okey. Ve buradan çak bir tane gel. Uyuş. Eyvallah. Uyuş. Şimdi sen işte. Tamam. Uyuş. Ya çok uzattım. Yani pardon. Uyuş. Hansı bir seninle vurursan o ayağına, o ayağı biraz davam kurar. Uyuş, yavaş. Korkurum mesela buranda. Biraz ehtiyatla, tehlikeli bir zərbə deyil. Uyuş. Ayak uzatmışsın ayağı bu. Dirseğe hansı bir seninle vurursunuz. Yavaş.
Yaxşı. İndi dirsəyin hamısını işləməyə biraz vaxt lazımdır. Ona görə indi keçirib izləməyə. Əlbəttə ki, seminar keçirilir. Sırf hansısa bir sivəska qudalara aid olan əlcə ilə işləndiyi bir-birinin ardında bu siz tanışlıq kimi sizə haradasa hansısa zərbələri seçib göstərəcəm ki, siz bilərsiniz, yəni bu zərbələr Muaytayda var və bunun texnikası budur. Artıq gələcəkdə maraqlı olsa, özünüzü yavaş-yavaş işləyib, daha da möhkəmləndirə bilərsiniz. Gəl buna, diz zərbəsi, durur. Bax, məşqin əvvəlində biraz minqe edildi. Taz hissəsini ayaq tutmuşdunuz, belə-belə edildi, düzdür. Bu taz hissəsi Muaytayda zərbələrdə böyük rol olur. Ona görə dartılma hərəkətləri fərqi yoxdur. Hansı növlə məşğul olursunuz, eləmək lazımdır. Maksimal güc qoymaq lazımdır əsgəşdəyə. Taz hissiyyatlar. Durduruz, baxın, diz zərbəsi. Durduruz, ayaq bir bağlıca fırlanır. Nə üçün? Tazı qabağa çıxartmaq üçün. Durduruz, getdi qabağa. Əllərinizi bu anda neynirsiniz, uzadırsınız. Baxın, ayağımı qoyuram, yenə də rukyo birək, dirjildi, sütüyorum. Getdi qabağa, əllər, diz. Buradan gələndə artıq dizinizi yığmalısınız, şıq, taz gedir qabağa. Durursunuz stoykada, durursunuz. Yenə, ay, soba, busu. Ayağınızı qoydunuz, taz, üş, taz qabağa, əllər, qayırız. Yox, yox. Parmaqlar, qabaqlar yox. İti eləməlisiniz. Bunu iti eləmək üçün nə eləməlisiniz? Yığmalısınız, ayaqda, düzdür, ucaq olun. Bundan sonra düzdür. Çox belə qoy, belə diyanmıyor. Hər şey fundamentdən başlayır. Yəni zərbə sırf Muay Thai stilində eləmək üçün hər şey fundament. Fundamentin nədir? Budur. Diz zərbəsinin fundamenti budur. Düzgün diz zərbəsi vurularsa, 60 km saatdə maşın necə dəyər insana? Bax, elə bir zərbədir. Onu ölçüblər. Yəni, düzgün qaydada vurarsan. Düzgün qaydası da nədir? Bax, bütün tazımı qoyursan qabağa. Qandırdınız, fırlatdınız, şıq, qaytarırsınız. Durdunuz, şıq, taz. Taz olun, bax, çıq, taz, çıq. Yavaş, o, iş, yaxşı. Hə, Allah, biraz yuxarı. Uyuy, işləyim. Üş, məsafə. İşləyim. Üş, işləyim. Üş, yıxılmayın. Zərbən vurub, üş, yox, yıxılırsın. Bir də, taz, işləyim. Üş, qayılırsınız. Üş, qollar. İşləyim. Üş, üş, işləyim. Üş, qaytar əvvə, işləyim. Üş. Üş! Əla! İşləyirik. İşləyirik. Üş! Biraz yukarı. Üş! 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 Biz bir çox böyürdən gətirmək. Okey, içərdən. Bax. Görürsən? Burundan yakılır. Ona görə tabağımız neyinə? Biraz çölə çıxmalıdır. Baxın. Şıq! Bu gəlir düz ortaya. Var, diz zərbələr də var. Bu dirsək kimi, yəni o bir zərbə müxtəlifdir. Var içəridən. Bax, bu göstərdim. Pop, taz. Var. Bax. Pop böyürdən var. Çox gözəl. Var diz zərbələr var ki, ayağa vurur. Diz zərbəsi başa. Prijokda diz zərbələri var. Durun, stoykada şop. Hoppanın vurmaz olur. Ona görə bu İşləyirsiniz böyük, hop, biraz belə, tamam, şöyə tarzınızı veririz. İşləyir, yox. Üş! Sonra, yasak. Üş! Qaytar, əvvəl. Üş! Uy! Vur, baxsan. Üş! Buranı işlət. Qaldırdın. Üş! Aaa, qəşəng, yıxılmam. Baba, buranı işlə, tarzı işlə. Üş! Qəşəng, əllərdə inəməlidir.
Yok. Bak. Uzattın. Bak bak bak. Yavaş. Bela. Yaşan işte. Bela. İşte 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 işte. Uy. İşte. Çok büyük atlama. Yani şey prostransla, mesafe olsun. Bizi işledebilir. Şey. Uy. Bak işte. Biraz. Ayaklar alabilir. Koy dedi hemen iki gibi burası var. Konu eğlenmiş sen. Biz bu. Yavaş. Süsle. Gitti. Ağaç bu hisse. Doğru. Böyle bu. Biraz böyle. Çok yok, çok yok. Bir bunun ortalamasını tatmalısın. Çok belirli yerde bir şey hisseli. Zerbe işliye işte. Vura vura hisselemelisin bunu. Yavaş gitti işte. İşte şanslı işte. Şanslı işte. Bu. Gitti. Kaytar. Bravo. Hop kasaniyle baba öyle. Hop kaytar. Bak. Kamana. Kamana tarz kaytar. Hop. Bu neydi baba? Hop çok büyük attım atıyorsun abi. Sen attım atan bak durmuş yok senden burada. Siz dizi neze vuracak? Ay so. Ben bir ara attım atırdım. O senin yaklaşında kalacak. Ve sen hemşe attım atmak istediğinde attım at. Geleceksen arkaya. Yerinde dur. Sadece bir bağladı baba. Üş. Biz kısa zerbe dediğinde yakın mesafeden vurdu. Onun için böyle aklım attı. İşte. Oy. Ha, uzak. Oy. Niye zor? Çok. Katon veriyor. Kaldırdın. Sonra kaldır. Hoppa. Bak budur. Bir de. Oy. Kaldırdın sonra. Oy. Bir de yukarı. Oy, var budu, bir de. Oy, var budu. İşteyin. Ve eller ne için lazımdı? Bakın şu anda. Eller lazımdı ki tutup, yani elinden kaçmasın. Ve tutup vurabilirsin zerbe. Bunu tutmasan, vur bir zerbesini. Bak, bak. Ona göre el neydi? El uzandı. Şop, taz gelir. Tutmağı sanki kaçmasın. Geçmesin, arka dala geçmesin. Hop, bizde. Yakışır, şimdi birbirimizi bebele tutacaksınız. Çok dokunduğun sen işte. Uy! Ve ayaklarıma bakın, ayaklarıma bakın. Bence işte. Ne olur? Şop! İşleyirsin. Uy! Şop! Sol sağ. Uy! Kaldır. Şop! Aslında zahvap böyle olur. Bak böyle. Sadece ona bu yakındı diyene, bu zerbe biraz bak lazımdı onun prosesi öğreşmek için. Şimdi siz işleyirsiniz bak böyle, elleriniz bu kaydada bak böyle. Bu gayrı da şıp bir defa sen vursan bence çık kaydı bir şey hop sen vursan ve mütlak şekilde taz bizi işler taz taz kabaca kaytarız hop kaytarız gitti üş işte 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 oy üş oy üş oy üş oy üş oy üş oy üş yaxşı. Burası da kaldır, tokun. Kaldır, o ayaklarını silesin. Oy. Ben onu yıkılırsınız üstüne. Yok, hepsini özünüze çekirsiniz. Yine de dayak, ayak. Özünüzü daha da emin hisselemek için öz ayaklarınızın üstünde durmalısınız. Her bir zerbeye vuranda bile. Onu göre tutup çaştırıp özünüzü üstüne yıkılıp vurmayın. Sanfını eksine üstünüze çekin. Bir iki şap koydu yerinde durdun. Çok. Bu atımlarda hissiyatı artırır. Ve pasledim içine. Bir defa sol, bir defa sağ hissiyat artır ve beden öyleşir. Bum, bum, geçti. Sağ, sol, yine zerbe. Çaba verirsen. Sağ, sol, evla. Hoppa, hoppa, siz elemezsiniz. Sağ, sol, sağ, sol. Ayaklar, aklım artık yerinde. Bir, iki, üç, üç, biraz yukarı. Üç. Okey. Burada bele de girebilirsen bak. Arkaya eli burada bilersen ama bu momentte ne gelebilir başlar? Diz gelebilir. Ona göre bak clinch'te esasın bunu. Şop. Şop. Eğer tez tez eğilirsen ise bak bak bak. Böğürden bak. Arkadan gel. Ama skaçok da girebilirsen. Şimdi budur bak. Çık.
Çünkü yerinden bu sürette olur hem de cerb olur. Bu zerbe rakibi sarsıtmasa da, çünkü Thai boksörlerde ümumiyyətlə döyüş dövümünlə məşğul olan adamlar bədəni dəmir kimi olmalıdır, daş kimi olmalıdır. Və siz baxın görürsünüz mən işləyəndə özümü verirəm qabağa, qarnıma. Bu nabifka prosesidir. Yəni ki zərbədən qaçmaq Muay Thai sistemində döyüşündə zərbədən qaçmaq sürəti yoxdur. Onlarda var, çıxdın ringə, gedirsən ölümə, düz ancaq qabağa. Dururlar, kinoya baxmasınız da tampo şey banda bu. Dururlar, çıxır kinoda göstərirlər. Ayağın dəmirə vurur. Çay kimi ancaq qabağa gedir. Düzdür, o dərəcədə şey olmur, amma prinsip odur. Döyüşçü çıxır, Thai boksör, iyi vəsio, ancaq qabağa. İşləyirsən, işləyir, əllər qabağda vur, zərbəli bu zərbə. Çap işləyir. Durdu, pop, blok, şam işləyir, ancaq qabağa. Ona görə də bu zərbələri nə etməsiniz? Nabifka eləmək sözdür. Ağrı hiss elədiyizə sinir. Birinci hissiyyat daha da biraz ağrıcı olur. Sonra o sinirlər ölür. Başa düşürsünüz. Yəni siz bir də ağrı hiss eləməyəcəksiniz. Bir yeriniz əgər göyərirsə, sümüyün üstü, yəni zərbədən ola bilər də yüngül var. Yəni siz illər boyu məşq edirsiniz, sağlamlığınızı qoruyursunuz. Presti, acımaniyada bunlar elementar fiz podqotovkadır. Və bunları eləyiriksə elə vəziyyətə çatdırmalıyıq. Pres dəmir kimi olmalıdır. Amma pres eləməklə dəmir olmur. Nabivat eləməklə. Yəni döyməklə, dəmiri döyməklə bərkidirsən. Bədən də həminki və durduğuz, biraz çam vur, işte. Düş, oy, çam. İşləyirsiniz, düş, oy, düş, oy, hey, belə şey var. Yəni ayaq qaldıranda, işləyindizlə, çap gələndə, şap bir getdi. Bu uca prorajin, soranın işləridir. Əsas odur ki, bizləri hiss edirsiniz və bir vurduğunca ağrı hiss edəcə, beyin üzerinə üçünsə, samasakraniyini, yəni bu zərbəni alıram, mən neyinə bilərəm buna qarşı? Neyinə bilərəm? Bak, bir yaxkı, şap parçışka getdi. Və o yıxılan moment, yıxılan anda, gəbra, dizlə vurursam, bax, yıxılan anda, havada mən bunu vura bilərəm dizlə. Muay Thai-da bak, yıxıla, yıxılandan sonra yox. Elə döyüşlər var, yıxır, havada çap dizlə çalışır, neynəsin? Dəbivat eləsin ki, rəqib qalxmasın. İndi zəhmət olmasa eləyirsiniz nabifkaları, qorxmayın zərbədən yüngül. Demirəm, başlayın möhkəm, yox. Etapla, yavaş-yavaş, hiss eləyin, 20%, 30% və presi sıxın. Sıxın, ama məsafə olmadı. Şuxin, çıxsın. Şuxin, çıxsın. Burada indir, burada geçirsiniz. Məsafə, insan boynudur. Bəlbəttə, orada klinç, güləş, biraz gləz. Və bu məsafədən var, ha. Rəqiblər bir-birinə, döyüşçülər yaxın olduqca çox aparsızdır. Buradan sən nə ala bilərsən? Pso getdi. Sikund, bir dənə çox var. Çox belə şey gəlmir. Buradan gələndə ancaq dirsəklər. Dizlə işləyirdikcə də onu bir dirsəyi vurmamaq üçün. Belə dirsək vurur. Yenə də diz vuranda çaşır. İstər istəmək dizi vurur ki, açılsın. Bax, yaxşı. Böyrə çox durdu, məsələn, şıq tazı ver, sizlə. Bu iş, sağ, bu iş, bu iş, tərəfsiz. Ayağı çox uzağa qoyursun. Dedim, hata bak, attım elə. Şıq, siz işlə, bu iş, tazı ver, taz. Şıq, burada var, bak, tazıma bak, bu, şıq, qabada. Şıq, işte. Şıq, solmadı işte. Şıq, yaxşı, şıq, yaxşı, çox, işli. Və burda tazınla qabılır. Çox, vəsir. Qabılır. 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 Sən. Qabılır. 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 İstəyir zal olmasın, küçə olsun da. Yəni küçədə stulkada duracaqsan, bordürə ilişəcək ayağın, daşa ilişəcək, stulka ilişəcək, o səni itizləyir. Ona görə attım, ayağı qaldırsan, bax, işte, attımdır, bax, işte, bum, işte, üş, üş, bax, üş, bax, bu hərəkətdə, üş, bax, üş, bax, üş, bax,
Artık bu divara dirensen var ha bu stoykada. Bu üzer beyin biraz şey diyor. Zeki ah bu neydi? Bu yok idi ah bu stoka alınmır. Ona göre attım lan. Step, step. Hareket. Çak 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 çak. Bu klinçli olan bak. Bazen bak bu klinçli olan bak. Stoyka yoktu. Çak. Ancak stoyka sen stoykan dayak ayaklarındır. Biri üstünde durursan birini vurursun işte. Üş. Aa kaşınak. Bak böyle. Üş. Ha. Yerinde ve prostranslı olmalı ki bunu eyleyesin. Okey, çok yakına geldi önce dediğim gibi dirseler gelecek. Çalışın bunu evde, okey? Stoyka'da yok. Ve bir yeri şık vurdun, şık vurdun. Ve gezişin. Zalda biraz hareket edin. İşte yiyin. Attımlarla, attımlarla. Gel. Ve başvurduğunuzda ben fikir veririm, bak belli değil, siz ararsınız. Yazınızda saklayın, diz gelebilir bura. Lazım değil başımıza aşağı. En vacip kaydadır bu. Clinch, eğer kimse sizi tutursa başınızı salmayın aşağı. Eksine baş arkaya. Baş arkaya. Belli, mesafede stoykada durmalısınız bu kaydada. Çeneye dizlenirsiniz, alın kabağa. Eller kalkır, çiğinler çeneye bağlayır. Bakın hem böyle hem bu taraftan. Dur stoykada bakın, zerben atıran fikir verin. Bakın bu hiçine girebilmez de bağlanmışım. Bundan da. Ona göre çene neyini verdi? Gizlenmelisin çene. O ki çene kalkıp, Lübo bir de tesadüf olarak aparacak nakavt etsin. Çene gizlendiriz. Ama klinçte, klinç vaziyetinde başımızı var baba. Rekip çalışacak baba. Ve bu vaziyette baba buradan çok diz gelebilir. Ve buradan arkaya çekilip çok diz gelebilir. Ben fikir veririm siz hele hatta hiç boynunuzu tutmaz mısınız? Bu klinç değil miydi işte diyelim. Klinç baba böyle olur. Sağır aşağıda çalışır. Ben Muay Thai'de çalışır, eğsin de çık, vursun, vursun, yıksın. Ve rakip yıkıldıkça, rakip yine kadar çok yere değil, biraz ruhtan düşür. Başa düşürsünüz, her defa yere yapışır, her defa yere yapışır, durur. İster istemez, ne kadar motivasyon çok olsun. Önce sen yerde aşağıdan yukarı rakibe baktığınızda önce itir. Ona göre baş yukarıda olman biraz dikkatli olmalıdır. Başınız var bu kadar. Şık vurduz, şık vurduz. Tamam, işte. Yanlara geldi, baba dişlerimiz belli girdi, yanlara ortadan geçti. Aaa, bak öyle. Orta, center, testir, 10 saniye kaldı. Tokun. Yok. Yapsı. Eyvallah. Presenin zahmet olmasa, uzanırsınız. Bakın, ellerini tutanırsınız. Ayaklar düz, bak. Üş. Mesela için bu birinci idi, yukarı presten aşağı işleyirdi ayaklarına bağlanırdı. İkinci bak bu. Bir yerde eğileceğiz sizle. Oturursunuz, babalar ya da rezabet sürüyorsunuz. Esas aşağıdır. Ayaklar aşağıdan başlıyor. Ve pirlenme de aşağıdan başlıyor. Ona göre ayaklar ne kadar çok pres edilseniz hem ayak ezelesi hem de pres işleyir. Ayaklar da ağırda ezeleri.
Çak çak çak. Gitti oturu. Kapıdan. Nefes dinceleri. Derinden nefes alırız. Yakışı bir yere. Bir, iki, koyma ayakları. Üç, dört, beş, altı, yedi, sekiz, dokuz. Tamam ileri. Derinden nefes alırız. Diri, diri, diri. Kabağına kabağına dişlerini koymuyoruz. Geçti. 1, 2, 3, 4, 5, 6, 7, 8. Saklıyoruz. Saklıyoruz. Geçti. 1, 2, 3, 4, 5, 6. Eksine. 1, 2, 3, 4, 5, 6, 7, 8. Yaxşı bir yerdə getdi 1, 2, 3, əksinə 1, 2, 3, yığın dizlərinizi. Mən bilirəm ki, siz çoxdan da məşq eləmişsiniz. Ona görə bilə sizi yoruram. Amma insan belə yorulanda başa düşür ki, məşq eləmək lazımdır. Fərqi yoxdur. Yaşından, fərqi yoxdur. İşindən. Ona görə İdman, bu hərəkətdə stres hər yerdə olmalı. Evdə də, salda da məşqdən sonra qalıb. Çox, çox eləmək lazımdır. Dərindən nəfəs alırıq. Bir də. Yaxşı, qalxırıq. Axırıncı. Yani diğer döyüş ürününde karate deyip şu sandalı akazasyonun şeyler var, kata deyilen şeyler var gösteren. Ama Muay Thai'da sreskalar da bir deki lapa. Fedburg. Şimdi lapa işleyeceğiz. Hele biz duracaksız bile bir zahmet olması bile üzülüm. Gün keçtiğimizde böyle birinci middle kick olacaq, sağ ayağına zərbə korpusu baxdırırsınız ve həmin soyuqda durursunuz. Ama çalışın dəqiq, yaxşı başıma vurmayın. Dəqiq, birinci yavaş yapın. Tars vuran. Deyir, deyir, deyir. İşleyeceksiniz. İki dənə zərbə, iki zərbə necə olur? Baxın, iki. Yəni ayağı qoyursan qabağda, bir dənə soyuqda durun zəhmət olmasa. Yani, iki dənə zərbə eləyin. Bir, ayağınızı qala qoyun. Bakın bura, birinci zərbədən sonra bir, iki, sonra arkaya koyuruz. Və ayağınız yatdan çıxır. Bak, durduz, yok yok, bakın bura, bak, durduz. Sağı boyun qabağa, təkrar edin, sağı boyun qabağa, sağı boyun qabağa. İndi başlayın, bir, iki, üç, dört, beş, altı, budur. Axırıncı zərbədən vurandan sonra qayıtarız. Okey, sonla vururuz, durursan suya kadar, sonla vurursan, üç, bir zərbə. Sorkada dur, elbi kaldır. Kala gitme, gel kabala. Elbi kaldır. İşte. Elbi kaldır, elbi kaldır. İşte tazırsa. Yukarı vurursan. Dedik vurman lazımdır. Ten ortaya. Ten ortaya. Birinci teknikada düzgün kabağında. Sonra lamba. Ahtar çıkıp itinemeye için zerbeni. Ve sonra kise, gruşa. Orada olacak bütün sürekli gücü, dəqiqliyi qoyursunuz orada. Üç, terminin hamısını qoyursunuz vuruşa. Bu, dəqiq vurmaq üçün. İşte, tac, tən ortaya, yuxarı yox, işte. Əlbi qaldır, parmaqlarla yox, işte. Bütün tacınızı fırlatmalısınız. İki nəzərdə necə vurulur, soğuyana baxın. Yenə görsən, yuxarı qalxır. Çoxdan məşq eləməyə. Nəticəsi budur. Məşq, həmişə özü fiziki formalı. Saxlamalısınız, payzaj bitirilməsi. İndi sol ayağın iki nəzərdə, baxın, durursunuz böyükünə. Yox, dala qaytarmıyorlar. Sən bir neçə nəzərdə duracaq. Amma ayaqları da fırlatmıyorsan, bayağı yana. Belə olmaz. Bu fırra, durmuşsan. Bir, bir, iki, üç, işleyin. Sol ayağına durun, soluna. Bak, bak, kabarda, kabarı koy, kabarı aç, fırra. Biraz seyirlere, zəhmət olmasa biraz seyirlere. Hazırlaşın, stoyka da sağ ayağına,
Sizin çocuğun sol ayağı değişmedi. Sol değildi kabaklı. Ay evet, sol. Sağ ayağına. İşte. Oy. Yok bir tane, bir tane. Ben diyende 2 vuracaksınız. 3, 3 vuracaksınız. Hele ki 1'e bakın. Nece vurursun son gözü artırılır. Devam. Ha. Nefes. Nefes. Zerbeye vuranda. İş. Emosya. İş. İş. Vurman var. Devam. Oy. Görürsün zerbeye vurursan düşürsen arkaya. Birini koy kaytar yerine. Vurdun yok ka. Bir tane vurursan arkaya. Bir tane vuranda vurup kaytarsan yerine. İki tane diyende mi? Bir, iki. İkincisinden sonra kaytarsın. Daha ise. Geldi. Bir de. Bir de. Bir de. İki tane. Yerinde dur. Kabağa gelme. Yerinde dur. Ayaklarını çok açırsan. Davay. Yakın. Üç tane. Beş. Hazır aç. İnce. Uzun pres ile gelebilirsen seker. Davay. Yani ki. Yo. Biraz buradan. Yakışı zerreydi o. Ama. Bak böyle vurdun. Böyle bir. Ben yanlışım sen bile vurursun. Demir at. Biraz vur ayağı. Akşı. Davay. Oyş. Tarzım şuradan. Davay. Oyş. Nefes. Oyş. Nefes. Buraya vur. Oyş. Fırlat. Fırlat. Tarz. Görsen ne zıksın bak. Oyş. 2 tane. Ah. Ah. 2. Ah. Ah. 3. Ah. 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 Oyş. Çok uzağa koyma. Çok uzağa koyma. Birinci zerbeden sonra kabala. 5 tane. Getti. İşleyip kurtaranlar sırayla 20-20 pres ilesinler. Nefes, nefes. Eşitmeyi istiyorum, eşitmeyi. Bakın, özünüzü sıkıp vuranda o daha da üreyen ağrısı kaldı. Ciğeri havanı saklamayın. Ayş! Vurmak lazım. Ayş! İşlemek lazım. Getti. Hop, abele, getti. Hop, kontaklar, getti. Çok kolay kaldırma, getti. Nefes. Çift, çift. 3 3 nefese gelme gel baba gel baba 5 geçti 5 3 4 5 ela 1 oy en güzel zerbe ela kalkın bir de oy düz safın ayağınızı çok oturmayın size var eller yapın geçti oy baş üzeri emin düz oy nefes oy nefes nefes Kırçet, kışkırman lazımdır. Kışkırman lazımdır. Daha var. Gel benim, getti. Oy, yok. Bak beni yiyorsun. Arkadan beni yiyorsun. Kıracağım ağzı. Yok. Durdu spakon. Sakin bir şup taş çıkmalıdır kafala. Göstermeyin zerbeni, daha var. Sıra aldı. Çiğini çiğini çiğ, yok. Dala vermeyin de siz gösterin. Sıra. Bu sak çiğini, kafala sak çiğini. Sıra aldı kafala. İyi ayağın kalktı bura. Daha var. Çiğini kafala geldi. Oy, babudu. Bir de sökran, sak çiğin geldi sıra bu kapılar. Oy, babudu. Eller kalktı bir de. Oy, nefes, gitti. Oy, iki tane zerbe. Bir, iki. Eyvah, sıkmayın kollarınızı sıkır, sonra geri gitti. Üç, bir, iki, üç. Beş tane, gitti. Bir, iki, üç, dört, beş. Bir tane de, bir tane de. Oy, yakışı. Yok çok yukarı geliyor. Hisseli ortaya, orta korpusa.
Çok kaldırma. Ben kaldırıyorum. 20'den pres. Budur. Okey. Tekleyin. Oy, geçen, geçen hiç seviyorum. Oy, ama yıkılacaksın. Oy, yıkılacaksın şimdi. Oy, gitti. Oy, yıkılacaksın şimdi. Yıkılacaksın. Oy, ha, yerinde, yerinde, zirkul. Yerinde, bak yerinde kullanırsan, bak bu ayak üstü. Okey, ne kabana gelsen ne de bak. Sinerli verirsen kabana, çinerli verirsen kabana ki yıkılmayasın. Biraz ki baş gelir, bu kickboxing'de, bak tap, baş gelir. Muay Thai'de yoktu, Muay Thai'de zerben vurursan zırh. Bak, bakın, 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 şop, saklamak için üzülüp biraz yemez. 2, ha, yok, 2, ha, 3, taz gelmiyor, taz gelmiyor, çiğin gelmiyor. 5, 2, 3, 4, 5, yakışır. 1, çok uzağa koymayın bu. 2, yok, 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 çok uzağa koymayın. Hazırlaş biraz kabağa gel. Ayağı çok uzun. Bu çok hasat diye yıkmak. Kardeşim ayağı çok hasat diye. Bak neye göre şu anda siz bir fet üzerinde diyanmışsınız. Yani bir Muay Thai eliyeyle biz. Okey. Çalışın düz bir yalan. Neye göre? Çünkü bu stoykada ben ayağımı bak bir yakı kimi belirle sen. Sen ne yiyeceksin? Ayağımı kaldır. Kaldıracaksan ayağımı benim özümü yıkabilirsin. Neye göre? Çünkü dayak ayağın var da sen. Arka çık çekip pup onun özünü yıkabilirsin. Ona göre çok aralı koyma ayağı. Davay. Ayağı. Solu fırlat. Ha. Oy bak. Güzel power. Derbe hissi olunur. Davay gitti. Oy. Bütün bedenini çiğnerdi. Davay. Oy. Ayağı. Gitti. Oy. Yıkılacaksan dur onun üstünde. Fırlat. Kaldırıp fırlatmazsan. Yine ayağı gelir. Siz bakıp görmezsiniz. Fergi görmezsiniz. Gitti. İki. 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 Üç. Geç, çok geç. Tap tap tap. O tap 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 olmak için ayak geldi düşünmeyeli burada. 5. Olur normal. Burada bir tezden başlar. Davaya tekti. 5. Ona göre yıkılmamak için. Aslında ben o bir kardeşinden göz dürdüm yıkılacak. Yıkılmıyordu. O okmanı vurup saklıyordu. Sen de hemen sehpe girsin. Durmak lazım da bu ayak. Bak yerinizde bunu bulmayı denemez. Davay. Pres. Müdahale. Senin yerinizden nasıl olmazsa durma. Uyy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 y
buradadır. Düz dönün, düz sapın herhalde. Aaaa! Kurak düz. Oy! Nefes. Oy! Hoppa! Oy! Bir de, bir de. Kurak. Nefes. İki zerre. Eyvallah. Üç zerre. Beş zerre. Fırat, fırat, tartın fırat. Bir, iki, kapana koy. Üç, dört. Oy! Eyvallah. Gel. Soykan. Bir. Oy! İki. Çiğni ver. Çiğni ver kapana. Kulağa. Çiğni ver kapana. Birinci çiğni ver. İki. Double. Kepin. Arkaya koyma da. Bir deneden artık zerbe gelen değil de akrabalıktan kaldırın. Eyvah. Üç. Yakışır. Beş. Üç. Bak fıran mı? Fıran mı? Daha da özlü çok yorursun. Tamam. Fesilen. Oyyyyyş. Anapın. Fıran tarzı. Anapın. Etti. Anapın. Bak zerbe fıran sola. Tartı Fırat. Anasın. İki tane gitti. Anasın. Anasın. Üç. Biraz yakın gel. Nefes, nefes, nefes. Sen hamıdan çok kışkırmasın. Çekin çok da ona göre bütün şey, eser birazcık bir hissi çıkıp burada. Tamam. Gitti beş. Stres. Zülüm, zülüm. Şimdi sol ayağına. Beş tane zerbe. Davay. Gitti. Parmaklar, parmaklar. Parmaklar bu üstlerine vurursuz. Parmaklarınızdan yok. Sol ayak kabağda. Kabağda koy, kabağda koy. Hele elinizi sağ ayağınızı yakın getirin. Geldiğinizde bak bile bile çap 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 vurursuz. Ha ha ha. Davay gitti. Üç, kaldır, gel. Beş. Yakışır. Gitti. Bir
Sen de yıkılır. Kabağı koy Musa'na ayak, ona göre. Dur Musa, yıkılır. Bir de ele. Rahat ele, rahat. Dur, hissele bedeni, doğru. Yakışı. Yavaş, yavaş, yavaş. 4-5, yakışı ama sok göğe hoplanma. Bu ayağını sakla, bak koy kaldır, düz kaldır. Gitti. Gitti, nefes. 5. Oy! Parmaklarımızdan muayet ol. Yakın yakın. 1-2-3-4-5. Bir de. 7 yak. 1-2-3-4. Parmak. Babel'e tutursuz ayağınızı. Biraz uzun. Biraz. Bele eleyin hamur. Bitsin için. Babel'e eleyin bak. Bak. Kuzu, bak budur. Budur. Tamam. 5 tane. Yakışı. Gitti. Kabağa. Çok uzağa koysan kardeşim ayağı olur. Ha. Kabağa gitti. Kabağa koy. Sıra sür. 5-15 tane burası. 1-2-3-4-5. Oy. Gitti. 1-2-3-4. Bir de durun yerinizde. Devam. Düz kaldırın ayağınızı. Gitti. 1-2-3-4. Oy. 5. Gitti. Gitti. Oooo. 1, 2, 3, 4, 5. Yakışı. Şimdi akırıncı 10 olmalı kadarsız. 10 sağırma, 10 solma. Davay. Gitti. 1, 2, 3, 4, 5. Yaktı. Gitti. 8, 9, 10. Eyvallah. Şimdi solma. Ayaklar, parmaklar. Stok kapı değiş. Gitti. Oooo. 7, 8, 9, 10. Yakışı. Geçti. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Sonra hadi eller kaldır. Geçti. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Yakışı. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Uyuy. Sonra 1, 2, 3, 4, 5, 6, 7, 8. Sudur be ha? Su, düz saklanın ayağınızı. Güzeldi, sen ayağını. Ha, okala onun ayağını. Getti. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Oy, bomba. Soluna etki ton telesmin. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Bu iş yakışı. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Tans. Evet, soluna etki. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Eyvallah. Etki. Yakışı. Sonra. Gitti. Parmak. Travma var. Kimin travması var? Hazırsınız. Gitti. Biz çok uzağa koymasın. Yakın. 8, 9. Yakışı. Kudret мас сделай ему ту, которую ты делал. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Ой, яхши. Он дает 2, 3, 4, 5, 6, 7, 8, 9. Сол габарда. 7, 8, 9, 10.
Sıktın divara ya ben. Bir dengel. Sonuna malacağız, malacağız. Geçti sonuna. Oy. Yaxşı. Əla, əla. 2, 3, 5, 10 zərbələr nə üçün işləndi? Əzələnin işlənməsi üçün və step var, bax onu cəhd qaldırmaq üçün. Siz 10 dənə zərbəni, sizdə super, yəni güc, sürət çox hiss olunur ki, həqiqətən də özdə düşmür sürət. Fikir verirəm ki, hər dəfə vurduğunuzda zərbələr daha da sürətli, daha da güclü olur. Bu çox gözəl bir üstünlüyür. Və bunu işlətdikcə, əzələ ki, yorulduqca daha da çox zərbə vurursunuz. Sizin, o, məsəl üçün, 10 haradasa bir 30 dənə zərbə vurduğunuzda sürətə. Təsəvvür edin ki, o bir zərbə sonra nə olur da? Yəni, bir zərbəni ki, axtarış bitirirsiniz. Düzdür, texnikada biraz, birinci dəfə üçün çox mükəmməl, çox əladır. Birinci dəfə üçün. Daylantda, yəni dərsə gələndə, birinci dəfə belə olur. Nə üçün vururlar? Düz də vura bilərsən. Ki, ayaq əzələ işləsin. Ağır, çox ağırdır ayaq. Ayaqla döyüşəndə də tez yorulursun. Və siz indi ayaq zərbəsini vura-vura dözümlüyünüzü artırırsınız. Nəfəs, ciyərlər işləməlidir, ürək döyüntüsü tezləşir və ayaqla zərbəni vuranda bir müsbət cəhətdir, dözümlüyüdür. İki, əzələ, pres, arıqlayırsınız. Həm də qravoy istəyəndə çək-çək-çək vurduğunca beynində təzə bir şeydir, işləyirsiniz, raznabraziya, başa düşdünüz. Həm də ki, dəqiqlik. Dəqiqliyi vurmasın. Ayağın bu hissəsi, bəli, zərbə dəyir, barmaq, belə şeylər olur, məndə də olur, o qədər olur ki, bunlar normal bir şeylər, çünki ayaq öyrəşməyir. Başa düşürsünüz, adam var ki, təzə başlayır, birinci dəfə də ayaqlar belə işləyir və əzələ çox olduğu üçün əzələ əzələnin üstündə çıxır, ayaq suyuqlu olur, belə şeylər də olur. Amma bu elementləri mütləq işləmək lazımdır. Məhsindən sonra durdunuz, fərqi yoxdur, muayətlərlə məhsindən durdunuz ki, yer bizdən, ki ayaqlarınız daha da hissiyyatlı olsun. Bu dəri yanmalıdır. Dəyir, hələ bu yumuşaqdır. Təsəvvür edin, siz özünüzü müdafiə edəndə adama vuracaqsınız, dirsəyə dəyəcək, dizə dəyəcək. Bu qubqa deyil, yandırmalıdır. Yandırdıqca ayaq bərkiyəcək. Yəni, bir dəfə yandıracaq, iki dəfə yandıracaq, yandırmayacaq. Bu ayağınız dəmir kimi olacaq. Və bundan da bəlkə, məsəl üçün, quru uşaqlar var ki, ikisələr daş kimi yavaş-yavaş vururlar. Ya uşaqlar alacaq, taymaqda var, 6-7 yaşından başlayır. Yəni, belə oynuyorlar. Gəlirlər zallar, oynuyorlar. Sümük yumuşaq olur və böyüdüyücə o qədər zərbəni vurur ki, ayaq olur dəmir kimi. Ona görə olanın bədəninə baxanda, vücuduna baxanda balaca. Belə-belə arıq, quru, amma ayaqlarına gəldikdə bax, belə kənd toyuqlar olur, belə quru, amma ayaqları belə moşin. Bax, onlar elə bir döyüşürlər. Çünki əsas zərbələr ayaqla. Çünki ayaq zərbəsi həm sümüklər ilidir, deyəni bərkdir, həm də ki, əzələ çoxdur, deyəni daha da güclü zərbə vurmalıdırlar. Mən bugün çox, həqiqətən də bu mənim birinci seminarım idi. Mən ümidvaram ki, haradasa sizə maraqlı oldu, haradasa nəsə bir məlumat, maraqlı, xeyir bir məlumat verə bildim sizə. Hər birinizdən və bariz müəllimə təşəkkürümü bildirirəm ki, bu şansı mənim üçün yaratdı. Sırf Muay Thai-ya siz birinci seminar Muay Thai ilə başladınız. Hamınıza təşəkkür edirəm. Başlaq. Deməli, uşaqlar, mən bir daha Yusuf müəllimə və onun assistentinə, Qüdrət müəllimə təşəkkürümü bildirirəm ki, onlar gəldilər. Çox maraqlı seminar keçdilər və istər-istəməz qıraqdan baxanlar indi YouTube-dan da kim ki idmanla məşğul deyil, kim ki Muay Thai ilə məşğul deyil. Qıraqdan baxıb deyəcək, nə var ya bu təqiq atmağa belə, yəni mən atardım. Məsələn, hansınızdasa axsamağa görüb deyə bilər ki, mən atardım. Amma İndi kim atmaq istəyirsə, gəlsin isimlərlə görüşsün zalda. Baxsın görək, o rahatdır o təbirlər atmaq, yoxsa yox. Yusuf müəllim, bu layihədə müxtəlif döyüş növbəli gündə ilk siz oldunuz və ona görə də sizi bu uğurla təbrik edirəm. Və istəyirəm sizin imzanızla və eyni zamanda mənim də imzamla bu
sertifikatı uşaqlara təqdim edin, hansı ki sizin fikrinizcə uğurla belə deyim, iştirak edə bilərsə. Seminarda uğurlu iştirak etdiyi üçün təltif olunur müxtəlif döyüş növləri günü, Muay Thai günündə. Birinci damqara kəmərə namizəd Zaur Müslümov. Bir daha şəkil çəkin mənə sən. Hə, siz çəkirsiniz? Hə, mən çəkirəm. Hə, buyurun, buyurun. Senin benim çəkin, bir buyurun. Elə olanda sən pauzaya basa edərsin. Birinci damqara kəmərə namizəd Mətanət Əliyeva. Gəlin, buyurun. Siz sağ olun, gəlin ortaya. Deməli, bu haqda verəcəyik. İkinci damqara kəmər ustası İsrafil Məmməd Bəyli. Buyurun, gəlin. Siz sağ olun, siz sağ olun, gəlin, buyurun. Birinci damqara kəmər ustası Akif Rəfi Bəyli. Həla. Gəl, buyurun. Dört rəfdən, aha. Verəcəyik. Birinci damqara kəmərə namizəd Fuad Məmmədov. Fuad Məmməd balandını öldürəcəyik. Buyurun, Fuad Məmməd. Buyurun. Qara kəmərə namizəd Fuad İbrahimov. Birinci damqara kəmərə namizəd Elçin Dadaşov. İkinci damqara kəmər ustası Azər Cəbrayılov. İkinci Q göl kəmər Yüqar Məmmədov. Sana verilir güzel foto video desteğini Yura Habil Məmmədov. Və istəyirdim ki, qonaqlarımıza da təşəkkürnamə Beynəlxalq Federasiya tərəfindən birinci başlayaq sizin assistentlə Qüdrət Nəvabəliyev. Buyurun. Buyurun. Və əsas məsələ Yusif Pirov. Təbriklər. Çox sevindim. Olacaq bir seminar. Təşəkkür.